Hamı ona Çina deyir. Amma o mənim atam, babam yaşımdadır. Qarşılayın, əməkdar artist. Prezident mükafatçısı Çingiz Əhmədov qonağımızdır. Hər şey hazırdır. Bir 10-15 saniyə başlayacaq, tələsməyin. Bilirəm, bilirəm. Necə isə keyfinə. Qar filan, buz. Qarsız bizim bir günümüz olmasın. Qar, qar mən, qar mən. Başlayıq, efir, başlayırıq. Kimdir? Bir dəqiqə. Bunu səhərdən deyin də. Adı çoxdan başlamalıydı. Qutardı, bitirdi. Bəli, bəli. Çingiz mənə xoş gəlmişsiniz. Yetişirsən də o şeylərlə. Yavaş, yavaş. Gözləməliydiniz də bu olacaq. Bəli, bəli. Necədir? Pis deyil, sizdə necədir? İnkişaf edirəm günü-günlə. Həm orada, həm burada, həm orada. Təki, həmişə inkişaf eləyəsiniz. Qırxmamısan, hə, yenə? Yox, yox. Danlayırlar, amma saxlayıram. Elə də. Elə də bax. Keçib, o dövr keçib ki, saqqalı 40 filan. Yox, məsələn deyirəm. O qalıb saxla da özün çıxaq, sağ ol, olsun. Amma həmişə təmiz olmaq yaxşıdır. Mirzə Babayev, Allah rəhmət eləsin. Mənim yer üz məlum proqramım vardı. Bir dəfə gəldi, qeyddi ki, yəni nə vücu qada borudur. Yəni, sevmirəm, sevmirəm. Saqqal, hə, yəni ki, həmişə təmiz olmaq. Mən də sevmirəm. Amma saxlayırsan da. Bəlkə yapışdırmısan onu? Prinsikal adam. Fikirəş, bəlkə yapışdırmısan? Yoxlayın bir də. Əsas təmiz olmalıdır. Yox, özünkidir. Belişdən sonra əli üzümü yuyacam. Əsas qəlbimiz təmiz olsun. İnşallah. Başlayaq. Başlayaq, vaxtıdır. Yeni iliniz mübarək. Çox sağ ol, əzizim, minnətdaram. Yeni il mənə üçün iki qat düşərli oldu. Bəli, bəli, elə onu deyəcəm. Keçən ilin sonu sizin üçün düşərli oldu. Çingiz müəllim baba oldu. Bəli. Təbrik eləyirik, qurultulu alqışlarla. Bir babalıq var idi. İbrahimdən oldum, yəni İbrahim bilirsiniz ki, məndən də bu dəqiq populyardır Azərbaycanda. Həm Akademik Rus Dram Teatrın 9 ildiki aparıcı aktorudur, baş rollər falan. Şükür, yaxşıdır, hər şey yaxşıdır. Balaca bir qızı gəldi dünyaya, mən də baba oldum. Oradan balaca bir mehriban oldu. Allah sağlasın, maşallah. Çox sağ olun. Həmin an sizin yanınızda ola bilmədik, ona görə necə sevinmişsiniz görmədik. Xahiş eləm, səsli də olsa göstərin, necə sevinmişsiniz? Konvert də göndərmədin, utanmırsın. Göndərmişdim, üstündə adım yox idi. Yox, bu konvert... Siz bilirsiniz də, o əldən ələ keçir, hara getdi bilmədik. Yox, konverti gedəndə verərsən, nə olur? Ha, problem yox. Hələ nə başlamışıq gəlir. Cəmi 14 gün dolu. Konvertdən çox nəyimiz var ki, biz televiziyada belədir. İçi boşdur, doludur, o var. Onu deməzlər. Gözləyirəm, axıdan çıxaraq inşallah. İnşallah, siz necəsiz orada? İnkişaf var da. Buyurun, əyləşin. Neyini istəyirəm, qara idi mahlılar eləyin. Çünki üzü qışdayıq hələ də, başa çıxdırıcam. Onlar başa çıxmırlar hələ. Sevincinizi görmək istəyirik. Necə sevinmişdir? Çox tərbiyəli. Çünki 27-si yubileyi bir yerdə keçirdik. Eşid məni. 27-si yubileyi bir yerdə keçirdik. 28-si də səhər 1-ə qalmış 10 dəqiqə. Efirin bitəndən sonra Nuşican proqramı artıq zəng gəldi ki, Lalə Azərtaş tərəfdən ki, nəvə gəldi dünyaya. Bir yaxşı xəbərlə... Çinə olmayacaq, da Çingiz baba. Yox, əlbəttə ki. Yox, indi desə necədir? Yəni, uşaqlıq illərindən bir televiziyada bölmüşəm 72-ci ildən. Sən onda pək edin, yox idin həyatda. Neçə yaş verərsin? İndi sənə təzə qoymuşsan qaranı. Hə, hə, xınadan tutmuş birdən. Çox olsa... Təsərin yoxdur da. Çox olsa sənə yaşın 28. Çox yaxın idiniz. Həqiqətən də, bilirsən nəyə görə? Bir televiziyada 10 yaşından böyümə, bilirsən nədir də? 50 il, yəni 29 il televiziya aparıcılığı sahəm var. Amma 39 il olur ki, akademik musiqili teatrda çalışıram və bu teatrda da kimləri görmüşəm, gör kimlərdən tərbiyə almışam, kimlər. Bravo. Ustadım Əliyağayım olub, Əliyağa Ağayım olub ustadım. Mən belə görəm, bunların hamısını atmalı olacaq. Bütün suallarıma cavab verdiniz. Dəqiq deyirsən. Bəli. Atoları özümüz danışaq. Atın, atın, geçsin. Yaxşı, danı. Çörəyivə qarışam, mənəm sən. Televiziyadan danışdınız, teatrdan danışdınız. Siz maşallah böyümüsünüz. Teatrımız, televiziyamız böyüyüb bəs? Yox, teatr, televiziya o vəziyyətdə qalır. Sadəcə komanda dəyişir orada. Mən bayaq dedim ki, gör kimlərlə işləmişəm. İmamverdi Bağırov, Əzzağa Qasımov, Siyavuş Aslan, bizim Gülüş Kralı olardı, Hacıbaba Bağırov, Gülüş Kraliçamız Nəsibə xanım Zeynalova, Nəsibə xanım nənəmlə dayqızı, bibqızı olub, bilənlər bilir. Yəni, hə.
Elə yeri gəlmişkən, sözü gəlmişkən, onunla bağlı ən maraqlı əhvalatınızı danışın bizə. O ilə bağlı demək, Allah rəhmət eləsin, bir gün onu xudata aparırdım. Axır vaxtları idi belə. Elə İbrahim də, Çinara da balaca uşaqlar idi. Məndə bir Deva Lanus var idi, balaca maşın. O vaxt İxlatonu mən aparmışdım, Bəxtlatu. Və dedim ki, məmə, gəlim səni aparım. Dedi ki, ədə, dedim, mənə bir afərginə xudata bacılığı vardı orada, xumar mənimə. Allah rəhmət eləsin oldu. Və mən düşdüm, yolda su istədi, xudata artıq biz çatırdıq. Düşdüm mağazanın yanında, saxladım, təzə açılırdı onda mağazalar, komisyonlar belə. Düşdüm su almağa, bir talpa yığıldı mənim başıma. Xeyli insanlar yığıldı başıma ki, o Çingiz gəlib, çoxsa əlini vurdu mənə belə, hamı şəkil çəkdirən kim təzə-təzə çıxır. Əməlli kütlə var yəni. Bəli, çox kütlə həqiqətən, yazırdım hamısını, avtoğul yazırdım. Bir də gördüm ki, birdən qeydi ki, ədə su nə oldu məmə? Hamısı insanlar axın baxdı ki, kimdir o suyu soruşan, səs də şirindi. Gördülər ki, Nəsibə xanım. İnsanlar mənə attı, getdi Nəsibə xanım. Təsəvvürlər. Bir də gördüm, Allah bəlkə də sağdır. Bizim pis oldunuz, yoxsa belədir? Yox, hər şey əladır. Möməd də, mən kiməm oyandı. Həlbəttə, bir də gördüm ki, bir belə sambaldı, bir axsaqqal kişi qeydi ki, Nəsibə xanım, bir əli ümənə ca. Bu da qeydi ki, adam bir təllim bilsə öldürən məni. Yaxşı, bugünkü dövrdə nə edədik? Kimisə... Danışıram və qutarmamışam mənə. Siz gedin. Çıxım gedin bəkə mənə. Yol lazım deyil, xayiş eləm. Deyir ki, bir əli və bu da qeydi ki, ədə buyur. Bu da belədir. İndi rahat ölərəm, can. Ki sən əli vöqdün. Bax, belə şeylər olur bana. Dedin, əhvallat danış, danışdım. Mənə danışması çox şeylər var. Mən danışsam, efirim bitirəcək. Ona görə çağırmışıq da, nəyə görə çağırmışıq? Nə var, nə yox? Salamatçılıq sizə necədir vəzir? Şükür şey. Salam deyirsin. Yox, yoxdur. Heç cibində heç nə yoxdur. Cibimdə yox, saxlamıram. Kişisən, cibimə pul qoyur. Şalvarda biraz pis görsəndir, bir efirə çıxıram, o deyil. Kart dövrüdür. Yaxşı. Bəs indiki dövrdə olub ki, kimisə kütlə gəlsin, kimisə kimdənsə avtoqraf almaq Gəlir, sizin yanınıza yaxınlaşsın. Kimsə atıb sizin yanınıza gəlsin. Yox, indiki dövr belə bir dövrdür ki, insanları başa düşmək lazımdır. Həqiqətən də bir ağır bir mühidə düşdük bir neçə ikilin ərzində. Təbii ki, kövrək notlara qoşulmaq istəmirəm. Mən hər zaman öz proqramımda da vurgulayıram. Bizim şəhidlərimiz var. Onların valideynlərin əllərindən öpürəm. Qazilərimizə can sağlığı arzu edirəm. Və bir şeyə sevinirəm ki, adın da nə oldu sənə? Eldar. Elin darı. Məsələ bundadır ki... Başqa zarafatlar da var. Məsələ bundadır ki, mən 86-cı ildə o torpaqlarda, qastrollarda olmuşam. Şuşa, Laçın, Qubadlı, Füzuli, valla Ağdamın özü, yəni hər yerdə olmuşam da Zəngilanda. Və Allah bizə yenidən nəsib edəcək ki, sağ olsun, cənab prezidentimiz bu torpaqları bizə qaytardı. O bax, təbii ki, mən böyük sənətkarlarla orada komanda ilə qastrolda olmuşdum, amma İndi öz arzum odur ki, öz briqadamı yığım, gedim orada qanım. Arada ora baxırsa, sevginin zanı yoxdur. Baxırlar, həyəcanlılana var məni görəndə. Yəni, təbii ki, şükürlə Allaha ki, mən indi öz komandamla yığışıb orada konsert verəcəm. Baxırsan mənə... Baxıram, gözlərimi ayırmıram. Dadaş bala təsvir elə. Keçən ay daha bir əhəmiyyətli hadisə baş verdi. 60 yaşı, 6 dənə onluğa bölsək, hansı onluğu daha çox bəyənirsiniz? Elə onluqların hamısında, onluğu sevən insan. Onluq çoxdursa, 20-liyə xırdalaya bilər. Yox, elə şey eləmə yenə, elə şey eləmə, elə onluq yaxşı. Hansı daha yaxşıdır? Həyatınızda ən yaxşı momenti hansıydı? Mən sənə deyim, elə buradan çıxıb momenti gələ gedəcəyəm. Amma o ki, qaldı 60-a, 60 mənə üçün gözəl rəqəmdir. Və bir arzum budur ki, 85-də səninlə görüşək. Mənim 85-imdə yoxsa? Mənim 85-imdə arzum odur ki... Mənim 85-imdə görüşə bilərim. Yox, səninlə görüşüm, görüm başında tük qalıb yoxsa yox. Yoxdur, tük yoxdur, bu hamısı yalandandır. 1890-cı ildən fərqli-fərqli rollarda oynamışsınız. Hə, bəli. 60 yaşlı aktor üçün hansı rol almaq artıq gecdir? Yox, gecdir. Aktor üçün hər dəfə rol yenilikdir, təzədir. Təbii ki, doğmadır, bir balası kimi istəməlidir aktor rolünü. Kral Lir-i oynamaq istəyirəm. Kimi? Kral Lir. Kral Lir. O sənə yadıva gəlməz. Məndən bir 200-ə eləmək, çatdırmaq. Bir də Xomeqin bir əsəri var, Qoca və Dəniz. İkisində ən sevdiyim əsərlərdən biridir. Çünki o vaxt mən o uşağı oynamalıydım Əli Zeynalovla. Balıq qismət oldu. Yox, qoyum, imkan vermədilər rejissora çəkməyə o illərdə. Dövlət televiziyasında Azər müəllim var idi.
Əli Zeynalov böyük aktör idi. Akademik Milli Dram Teatrının aktörlarından idi. Xalq artisti idi. Mirvari Noruzov da həyat yoldaşı idi. Yəni o illərdə biz oyla artıq biz hazır idik. Gəlirdik studiyada, studiyada məşq edirdik. Alınmadı. O iki dənə tamaşa ki var mənim ürəyimdə yaralı bir yer kimi qalıb. Amma deyirsiniz gecidir artıq. Yox, qocanı oynamaq olar. Artıq uşağı oynaya bilmərəm də. İndi bugünkü bu texnologiya ilə hər şey mümkündür. Yox, qayığı belə oynamaq mümkündür. Yox, indi hər an öz yeri var. O vaxt o dövr vardı ki, aktrisaların qıtlığı idi. Görürsən ki, kimlərsə elə 20 yaşında qızı da oynayırdı, 15 yaşında qızı da oynayırdı, başına band bağlayırdı. Hmm. Belə şeylər, şükür Allah, indi inkişaf var. Bizim elə akademik musiqili teatrda yeri gəlsə, düzdür, komedik janrında mən hər zaman deyirəm, çəkinmirəm, öz efirimdə də deyirəm, cılızdır. Bir vaxtlar Hacı Baba Bağırov, Allah rəhmət eləsin, rollarını sağlığında verdi mənə. Üçüncü mərtəbədə otururdu və diqqətlə baxırdı, sən demə. Deyirdi mənə ki, mən getdim evə qədər. Sabah görüşərik, tamaşanın rezultatını öyrənərəm səndən. Sən demə, dublonkana da giyinir dəyindi, gedib gizləndib, qalxıb lojada otururdu, üçdə. Orada heç kəsi bıraxmırdı. Gizlincə izləyirdi. Hə, baxırdı ki, aktyorun səsi üçüncü mərtəbəni doldurur, oracan çatır, vokalist oxumaq filan. Yəni, bunların öhdəsindən gəlir yoxsa. Sağlığında verdi, mənə çəkildi qırağa. Hətta bunu o vaxt Aynes kanalında dedi ki, mən indi fikirləşirəm ki, mənim rolümü oynayan aktyor var teatrda. Amma mən fikirləşirəm ki, bunu mənim deməyim üçün kimsə var, yoxdur. Vokalistlər var, yaxşı janrda gələn komandalar var, gənclər var, amma komedik janrda demək olar ki, cılızlaşıb. Çingiz müəllim, hər şeyin təzəsi aktyorun köhnəsi. Hmm. Düzün deyin, heç olub ki, yorulmuşsunuz işinizdən. Deyərsiniz ki, daha çəkilmək istəmirəm, kamera istəmirəm, səhnə istəmirəm. Yox, bilirsiniz necədir? Təbii ki, içimizdə yoruluruq o saatlarla müəyyən məqam olur. Evə gəlirsən, biraz tək qalmaq istəyirsən, sınırsan, sönürsən. Amma səhər durdun, yenə həmən işi görməlisən. Mən Mədəniyyət Nazirinin nümayəndələri də gəlmişdi. Nazirlik tərəfdən mənə təbrik elədilər. Təbii ki, bilirsiniz necədir? Aktyor nə qədər canında, qanında su var, oynamalıdır. Asadı Gərəybəylinin gözləri kör idi, görmürdü. 90 yaşı var idi. Asadı Gərəybəyliyə mizan verirdilər ki, əmi, buradan o dairəyə qədər gedəcəksən, orada sözünü deyirsən, üzünü çörürsən ora. Və oradan sözünü deyəndən sonra yenə qayıdırsan bu yerində deyəndə. Attım sayırdılar onu, 7 attım, ora atsan 7 attım bura. 90 yaşı var idi, bu insan oynayırdı, doymurdu səhnədən. Lütfü Məmməd bəy sağ qolundan, mən sol qolundan tutmuşuq, onu səhnəyə aparmışıq. Dedi ki, Lütfü, ikinci qolumu tutan kimdir? Dedi ki, biz Çingizdir, Çinadır. Dedilər, nə oldu buna Lütfü Məmməd? Heç nə istəmirəm, atam sağ olaydı, bu günümü görəydi. Siz ustadlardan danışdınız, aktyorlardan danışdınız, vokalistlərdən danışdınız. Bəs teatra maraq nə yerdədir bugün? Yoxsa Netflix kimi platformalar, televiziya, nə bilim bu streaming servisləri deyirlər də artıq. Yəni ki, onlar yoxsa marağı öldürüb? Yox, yox. Teatr, bilirsiniz, teatr nə aktyorundur, nə müdüründür, nə rejissorundur. Teatr tamaşaçınındır. Mən teatrı sevirəm, həqiqətən sevirəm. 80 rublə mən işə girmişəm. 80 rubl. 80 rublə işə girəndə mənim artıq bir zaparojum var idi. 5 qəpik benzin idi. Ətin kiloyu 2 manat idi. Və siz təsəvvür edin ki, mən ikinci maaşı alana qədər mənim cibimdə bir 17-18 rubl pul qalırdı. İndi çatdıra bilərsən. Nəyə xərc deyə bilərsiniz onu? Məsələn, tək idim də, subay idim hələ o illərdə. Amma şükürlər olsun, indi cənab prezidentimiz sağ olsun, mən bunu hər zaman vurgulayıram. Bizim teatr artıq üçüncü ildir ki, akademik statusu verib, şükür Allaha maaşlarımız qalxıb, dolanırıq. Şikayətim yoxdur. Teatr, yenə deyirəm, teatr tamaşaçınındır. Aktyor nə qədər yaxşı rollər oynasa, o tamaşaçılar gəlib ona baxacaq. Mən sevinirəm ki, mənim tamaşalarım gedəndə bir tamaşama 3 dəfə, 4 dəfə gəlib baxan insanlar var və gözləyirlər qapının arxasında. Onlar mənə şəkil çəkdirirlər. Onlar hətta deyirlər ki, bu dəfə başqa bir improvizə elədin. Yəni, aktyor improvizə eləməsə, apar qeytər. Çingiz müəllim, gəlin qayıdaq nəvəyə.
Nəvədən başladıq, nəvə ilə bitirdik. Kağızları. Yedim, yedim. Nəvə ilə nə qədər tez-tez görüşürsünüz? Onlar sizə gəlir, yoxsa siz onlara gedirsiniz? Yox, bilirsən necədir? Nəvə indi hələ xırdadır. O bugün 15-ci gündür. Allah bütün nəvələri qorusun, bütün balaları qorusun. Bir göz qırpımında, yəni, vaxt gəldi, getdi. İbrahim də ailə qurdu, şükürlər olsun ki, artıq o da atadır və mən babayam, ikinci dəfə baba oldum. Qızdan nəvəm var, 6 yaşı var, Araz. Və indi şükür olsun ki, İbo'dan gəldi, balaca Mehriban. Nənəsinin adını qoyur. Valideynləri də aktordur, babası da aktordur. Hə. Düz başa düşürəm, yəni düzdür. Həkim və hüquqşünas olmaq deyə bir şansı yoxdur. Aydan və İbrahim, ikisi də mənim doğmalarımdır, ikisi də mənim əzizlərimdir. İbrahim tamam başqa bir ampuladadır, təbii ki. O zarafatı sevməz, şiddiyi sevməz. Mən də təbii ki, efirdə buyam, evə getdim, tamam ciddiyəm, tamam bir başqa Çingiz oluram. Sən evdə görəsən məni, aç qapını qoyum qulağım dibinə. Görməsəm də olar. Məsələm deyirəm. Yəni, şükür bugünə. Yəni, evdə tamam başqa bir aləməm. Küçədə tamam başqa bir aləməm. Toyda tamam başqa bir aləməm. Kəs evdəki kimi elə bura gələrdiniz? Dəqiq. Hmm. Bəlkə təzdən elə çəkək onda. Amma sənə yaxşı görüşmədim, gələndə. Çox sağ olun. Görüşək. Verilişin ən çətin yerinə gəldi, çıxdıq. Sizinlə sağollaşmaq mənim üçün çox çətindir. İnanın, heç yalan demirəm. Amma musiqili qonağımız Faiq Ağayev yalan deyir, oxuyacaq. O seni sevmiş, hiç eşk nedir onu da bilmiyor.